2021-ci il üçün yazlıq və çoxilli əkin üzrə 45 minən artıq fermerə 20 milyon manatdan çox subsidiya ödənişi həyata keçirilib. Həmin ödənişlər 82 min hektardan artıq ərazini əhatə edib. Akyanın rəsmisi Ruslan Zeynal Reala verdiyi müsahibəsində bildirdi ki, subsidiyalar torpaq analizlərini vaxtında təqdim edən, əkin sahələri monitoringə düşməyən və əkin sahələrinin monitoringi başa çatan fermerlərə verilib. Fermerlərin əkinlərini vaxtında və doğru bəyan etməsi bizə subsidiyaları tez ödəmək imkanı verdi. Bütün sənədləri qaydasında olan və vaxtında elektron kənd təsərrüfatı informasiya sistemində öz bəyanlarını eləyən fermerlərə biz vaxtında ödənişləri edə bildik. Aqrar Kredit İnkişaf Agentliyi tərəfindən hal-hazırda digər subsidiyalar da ödənilir. Ümumilikdə isə bu cari il ərzində 2020-2021-ci il payızlıq, həmçinin 2021-ci il yazlıq və çox illik əkin bəyanları üzrə 340 mindən artıq fermerə 152 milyon manatdan çox subsidiya ödənişi həyata keçirilib. Sual oluna bilər ki, bəs yerdə qalan fermerlərin subsidiyası nə vaxt ödəniləcək? Hazırda monitorinqlər aparılır. Monitorinqlər başa çatdıqca növbəli, yəni mərhələli şəkildə digər yerdə qalan fermerlər də subsidiya əldə edəcəklər. Bu təxminən ayın sonuna qədər davam edəcək. Ruslan Zeynal həmçinin Azərbaycanda təkrar əkin subsidiyası almaq istəyən fermerlər mövzusuna da toxundu. Bildirdi ki, təkrar əkin subsidiyası almaq istəyən fermerlər təkrar əkinləri barədə bəyanı avqustun 31-nə qədər elektron kənd təsərrüfatı informasiya sisteminə daxil etməlidirlər. Təkrar əkin subsidiyası fermerə nə imkanı yaradır? İldə 2 dəfə əkin etmək imkanı yaradır. Bu il isə fermerlər 6 bitkini əkə biləcəklər. Söhbət qarğıdalı, günəbaxan, soya, sorqo, darı və kartofdan gedir. Fermerlər bu bitkilərdən hər hansı birini və yaxud da bir neçəsini əkə bilərlər. Qeyd edək ki, təkrar əkin subsidiyası da fermer kartına köçürülür. Vəsaitin 25%-ni fermer nağdlaşdıraraq istifadə edə, 75%-dən isə nağdlaşdırmadan toxum, gübrə, pestisid ala bilər. Qaydalara görə subsidiya vəsaitindən təyinat üzrə istifadə etməyən və fermer kartındakı nağdlaşdırmayan hissədən nağd istifadə etməyə çalışan şəxslərə cəza və cərimələr tətbiq olunur.